Düşünün ki, bu sizsiniz. Və bu gün hava çox gözəldir. Günəş parlayır. Çöldə hava 70 dərəcədir. Siz bu gün çoxlu idman etmisiniz. Siz idman edərkən orqanizminizdə gedən istilik istehsalı artacaqdır. Buna səbəbi əzələlərinizdir. Məsələn, ayağınızdakı 4 başlı əzələ, ürək və başqa əzələlər. Siz idman etdikdə onlar çox aktiv işləyəcəklər. Onları aktivləşdirən bütün reaksiyalar istilik vermə ilə Nə üçün öncək? Bu vəziyyətdə bədəniniz bir problemlə qarşılaşır. Bədən temperaturunu necə 98.6 Fahrenheitdə saxlamaq olar? Bədəninizin bu artıq istiliyi atmaq üçün istifadə etdiyi yollardan biri tərələməkdir. Lakin haqqını danışmaq istədiyim başqa istilik vermə yolu da mövcuddur. Bu prosesdə dəri də iştirak edir. Gəlin dərinizin kiçik bir hissəsinə böyüdülmüş şəkildə nəzər salaq və bu barədə daha çox məlumatlanaq. Burada böyüdülmüş çərçivədə dərinizin bir hissəsini çəkək. Cəhrəyə rəngi necə görəcəyimiz hissə dərinizin səthidir. Dəri cəhrəyidir. Dərinizin altında və bir qədər dərində qan damarlarınız yerləşir. Bu arteriol ola bilər. Gəlin bunu arteriol kimi qəbul edək. Bu arteriol dərini qanla və qan vasitəsilə oksigenlə təmin edəcək. Arteriollar dəriyə kiçik kapilyar yataqlar göndərərək buna nail olur. İndi onları çəkməyə çalışacağam. Bu da bizim kiçik kapilyer yataqlarımızdır. Bu kapilyer yataqlar çox nazik qan damarlarından təşkil olunub. Damarların geniş çətirli olması qan və toxumalar arasında oksigen mübadiləsinə imkan verir. Lakin bu misalda diqqət etməli olduğunuz nöqtə dərinizin izolyasiya edici roludur. Belə ki, çöldə hava çox vaxt xoş alınmır. Çox vaxt siz idman etmirsiniz. Çöldə hava soyuq olanda Və ya siz sadəcə çöldə oturarkən bədəniniz həddindən artıq istilik itirmək istəmir. Bu kimi hallarda istiliyi aşağıdan və arteriyoldan qoruyan, məsələn, istiliyin sürətlə çölə yayılmasının qarşısını alan izolyasiya edicinin olması çox yararlıdır. Eyni ilə eviniz kimi. Qışda istilik itkisi baş verməməsi üçün siz də izolyasiya edicinin olmasını istəyirsiniz. Lakin dərinin səthinə gedən bu kiçik kapilyarlar demək olar ki, bu izoneyici qatdan kəsərək birbaşa dəri səthinə doğru gedir. Bu kapilyarlara gedən qandan istiliyin çıxmasına daha asan olacaq. Evlə ona bənzərlik bundadır ki, bu kiçik kapilyarlar evinizin pəncərləri kimi istiliyin divardakı izolyasiya etici qatdan keçməsinə imkan yaradır. İstilikdən xilas olmaq üçün nə edərdiniz? Edə Artıq qışdan danışmırıq. Gəlin belə düşünək. Eviniz çox isitdir bəvən isə pəncərləri tam açılmamış vəziyyətdədir. Əgər evdə çox isidirsə, siz pəncərlərinizi tam açardınız. İstilik artdıqda bədəniniz də bunun eynisini edəcək. Burada yenə dəri yəlinəşir. Burada isə dərinin daha dərin qatlarından keçən arteriol var. Bədəniniz bu pəncərəni tam açmağa çalışacaq. O çalışacaq ki, bu kapilyarlar genişlənsinlər. Bu hadisə vazodilatasiya adlanır. Bəs pedanimiz poza dilatasiya zamanı hansı effektləri əldə etməyə çalışır? Sizcə bu vəziyyətdə bu kapilyarlardan az və ya çox qan keçər, yoxsa bu kapilyarlardan? Aydındır ki, buradakı kapilyarlardan daha çox qan keçəcək. Burada yenidən dərimizin izolyasiya edici hissəsini çəkirəm. İndiki halda isə bu kapilyarlara daha çox qan gəlir. Ancaq ətraf mühitə ötürünə istilik miqdarı da daha çoxdur. Bu çöndə istə olduqda və bədəniniz artıq istilikdən qurtulmaq istədikdə baş verir. Nəticədə 98.6 Fahrenheit nüvə istiliyi saxlanılır. Haqqında düşünməli olduğumuz bir sual da: 98.6 nəyə görə əhəmiyyətlidir? Biz niyə bu temperaturu istəyirik? Bildiyiniz kimi, bədəninizdə hər an saysız kimyəvi reaksiya var gedir. Sizin kimya biliyiniz varsa, Yəqin ki, reaksiyaların gedişinə, sürətinə, tarazlıq halına və s. ayriyə temperaturun müxtəlif cür təsir etdiyini bilirsiniz. Kimya biliniz azdırsa, bu sizə həm maraqlı, həm də qarışıq gələcək. Məsələ bundadır ki, bədəninizdəki bütün mexanizmlər və reaksiyalar məhz bu temperaturda optimal işləyir. Ona görə bu temperaturu qorumaq istəyirik. Bu çöldə istə olanda baş verənlərdir. Bəssincə hava soyuq olanda nə baş verir? pencəti çörəntə soyuqdursa, siz istiliyi çölə ötürən pəncərləri bağlamaq istəyəcəksiniz. Ancaq bu dəfə əksi baş verəcək. Siz kapilyarlarınızı mümkün qədər kiçildəcəksiniz. Nəticədə sizin dəri səthinizdə daha az istilik olacaq. Ona görə də soyuq havada gəzdikdə əllərinizi toxunsanız, onların olduqca soyuq olduğunu hiss edəcəksiniz. Çünki dərinizdəki bütün kapilyarlar Mümkün qədər daralaraq çox az istilik itirməyinizə şərait yaradır. Kapilyarlar çox nazikləşdiyindən dərinizin səthi çox soyuq olur. İndi isə bəlkə də video boyunca sizi düşündürən suala cavab tapaq. Bədəniniz damarların ölçüsünü necə idarə edir? Belə ki, bütün bu damarların ətrafında az miqdarda saya əzələ var. Onları narıncı rəngdə çəkəcəyəm. Budur. Onların ətrafında kiçik saya əzən hüceyrələri var. Bu sayə əzərlər yığıldığı zaman damarlar yığılanır. Onlar boşaldıqda isə damarlar genişlənir. Bədənlis sinirlər vasitəsilə damarların yığılım-yığılmamasını idarə edir. Siniri bənövşəyi rəngə çəkəcəyəm. Görmək bir qədər çətin olar. Lakin əsas məsələni anladığınızı düşünürəm. Bədənlis sinirlər vasitəsilə impulsları göndərərək əzənlərə yığılmaq və ya boşalmaq lazım olduğunu çatdırır.